kamil bir palancı olarsa insan yaxşıdır yarımçıq papaqçılıqdan. Dahi Nizami belə deyirdi. Amma təəssüf ki, bugün biz tez-tez yarımçıq peşə sahiblərinə rast gəlirik. Baxmayaraq ki, bu dırnaq arası peşəkarlar bəzən həmin peşə üzrə təhsil də alıblar. Hətta diplomları da var. Eyni zamanda bəzən heç bir məktəbi bitirməyən, amma işinin sənətkarı olan əsl peşəkarlara da rast gəlmək mümkündür. Görəsən, niyə? Təhsilsiz peşəkarlar sənətin sirlərini necə öyrənirlər və ən əsası, peşə məktəbləri həqiqi peşəkarları yetişdirirmi? Son illər peşə məktəblərinə şagird qəbulu qaydalarında müəyyən dəyişikliklər aparılıb. Proses artıq 3 ildir ki, asan peşə layihəsi çərçivəsində də reallaşır. Bu isə məktəblilər arasında peşə təhsilinə olan marağı 1-ə 5 artırır. Peşə təhsilinə artan diqqət və qayğının nəticəsində həm maddi texniki bazanın zənginləşməsi, həm infrastrukturun yerinləşməsi, həmin peşə təhsili haqqında yerin peşə təhsili haqqında qanunun qəbul olunması, peşə təhsili haqqında üzrə dövlət agentliyinin yaradılması, peşə təhsili haqqında strateji yol xəritəsinin qəbul edilməsi, bütün bunlar həqiqə mənada peşə təhsili istiqamətində əsaslı dönüş yaratmışdır. Bütün bunlar da şagirdlərdə həm məktəbə olan cəmiyyət arasında imicini dəyişmiş, nüfuzu artmışdır, həm də ki, tələbələrin axını güclənmişdir. İki peşə liseyi və bir peşə məktəbinin əsasında formalaşan Sənaye və Texnologiyalar üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzində hazırda 1136 nəfər şagird müxtəlif ixtisasa yiyələnir. İki sayda peşə liseyində isə 543 şagirddən 524 nəfəri dövlət hesabına, 19-u isə ödənişli əsaslarla təhsil alır. İkinci kursam, ixtisasımın adı kimyəvi bakterioloji analiz laborantıdır. Öz ixtisasımı çox sevirəm, öz seçimimlə bura gəlmişəm, bu sənət seçmişəm. Mən bura asan xidmət nəzərində gəlmişəm, yəni ixtisasımı da seçməyimdə heç də peşman deyiləm. Məni bu ixtisas sevdirən müəllimlərim və əsas dostum olubdu. Yəni ki, ixtisasım işitmə və soyutma üzrə texniki mütəxəssisdir. Ən azından fakültəmdə yəni öz ixtisasımı davam elətdirməsəm də, yəni iş barəsində usta olmasam da, hər hansısa bir fabriklərdə və yaxud da ki, satış yerlərində satış menecer kimi işləyə bilərəm. Peşə təhsili haqqında nizamnamə və qanuna əsasən, onun hazırda formal və informal olmaqla iki forması müəyyənləşib. Formal təhsil dövlət səviyyəsində məktəblərdə təhsil alıb, sonda o təhsillərini diplomla başa vuran tələbələrə aiddir. İnformal, qeyri-informal isə sərbəst olaraq özləri o səriştəyə biliyə malik olub, təcrübəyə malik olub, lakin onların hüquq əsas verici sənədləri yoxdur. İndi bu əsas verir ki, onlar bu şəkildə olan insanlar da müraciət edib, oxumadan həmin onların o ixtisaslarına, biliklərinə uyğun sənətlə təlim etmək imkanı yaradacaqdır. Bu üzərində qanun qəbul olunmuşdur, bunun üzərində mexanizm işlənir, yaxın növbəti illərdə yəqin ki, bu əsəlini tapacaqdır. İstənilən halda hansısa peşəni sevib seçən insan üçün ona uyğun təhsil almaq sözsüz ki, əlavə üstünlüklər qazandırır. Sözgedən üstünlüyün əsasını təşkil edən bilik və peşəkarlıq isə nə qədər mənimsənilsə də heç vaxt artıq olmur. Nazənin Zaman, Ceyhun Elbrusoğlu, Gəncə.